dinləyicilərimiz. Hal-hazırda biz Göygöl rayonunun Çaykənd kəndindəyik. Allah canını sağ eləsin. Kənd bələdiyyəsi Vaqif müəllimim və Ağrı Dağ istirahət mərkəzinin müdürü, sahibi Şəmsi müəllim. Sizlərə mən təşəkkürümü bildirirəm ki, bizlərə qucaq açdınız. Sözün əsl mənasında qonaqpərvərlik göstərdiniz. Bir vətənpərvərlik göstərdiniz. Bu borcumuzdur. Borcumuzdur. Onlar bizim hamımız, anamız, bacımızdır. Onlar bizim gözümüzdə, yeriniz var. Həmişə qulluğunuzdayım. Təşəkkür edirəm. Allah sizi var eləsin. Bir dənə baxın, sizin bir xatirə şəklinizdə bir çəkək, Allah köməyiniz olsun deyək. Və əziz izləyicilərimiz, hal-hazırda Azərbaycanın hər bir bölgəsindən şəhid anaları, belə deyək də, Çaykənd kəndində anaların istirahət etməsi üçün nəzərdə tutulan istirahət mərkəzini ziyarətə gəliblər. Və Seyid Elman Əsədullayev başda olmaqla Allah köməyi olsun ki, bu layihəni həyata keçirənlərə, Aytaç xanıma da təşəkkürümüzü bildiririk, Vətənat xanıma da çox sağ ol deyirik və birazdan Beyləqan, Ağcabədi, Ağdam şəhid ailələri də 18-19 nəfərdən ibarət bir maşında gəlir, birazdan qarşılayacaq. General Polad Həşimovun anası da anaların içindədir. Aminə anam, can, qadan alaram səni, qadan alaram. İlham qardaşımız. Yenə Polad Həşimovun qardaşıdır. Analar hər birinizi salamlayırıq. Gələn ayaqlarınız var olsun deyirik. Allah sizi var eləsin. Hamınızdan bir-bir tanış olacağım. Hamınızdan bir-bir tanış olacağım. Hamınızın xidmətçisi. Bu gördüyünüz analar hər birisi vətən yolunda övladlarını fəda edən fədakar analardır. Allah razı olsun hər birinizdən. Xəyal qardaşımız, səni burada görməyimə çox sevindim. Sizlərə də salamlayıram, əziz analar. Amin. Ağlama, ağlama. Gör, bütün millət, bütün xalq sizi görəndə ayağa qalxır. Sizin övladlarınız hansı zirviyyəsizi ucaldır ki, general belə gəlir sizin övladlarınızın məzar üstündə baş əyir. Sağ olun. Siz hansı rayonasınız? Göygöl rayonundan. Hansı kəndi? Çaykənddən. Mən indi 5 ailəni ziyarət elədim. Birinci Qarabağ müharibəsi şəhidi. Anam inşallah sizə gəlib ziyarət edərəm. Mən Vətən müharibəsi şəhidlərinin mənə göstərdikləri evləri getdim ziyarət elədim. Sağ ol anam.
Allah Allah şad xəbərin gətirsin. Sizin kəndə gəliblər bu belə şəhid anaları. Onlara qurban olum. Onların qarşısında baş əyirəm. Sağ ol. Sağ ol anam. Sağ ol. Ağcabədər rayonu Kütlər kəndindən şəhid Abışov Seymurun qardaşı da özüm çatdırdı, gəldi. Sağ ol. Gəl gör nə qədər analar burada. Allah köməyiniz olsun. Allah bütün analara can sağlığı versin. Sağ ol. Şəhidləri sevib, şəhidlərə dəyər verənlər onu hamı bilirdi. Bilsin ki, daha doğrusu bizim xalqımızı sevən insanlar fərqi yoxdur. Bir-birinə hörmət qoyursa, şəhidlərini nəinki belə yağışda göydən od da tökülsə belə gələcək. Lazım olan yerdə durmalıyıq. Öpürəm, gedək. Təşəkkür edirəm, var olun. Sağ ol, sağ ol, sağ ol. Dəyərli qardaşımız, say süzür. Qardaş bəri bax, bir dənə qaranlıq sür sifətinə. Allah köməyin olsun. Süz, anaları çayını aparaq. Amin qardaş, xoş gəlmişsən. Hər izləyicilərimizə qoy bilsin ki, bizim bütün şəhidlərimizi Respublika üzrə banerlərdə çap edən dəyərli qardaşımız Zamin. Xoş gördük. Salam. Xoş gəlmişsiniz bacı. Gəlin, gəlin, gəlin. İzləyicilərimiz hal-hazırda Beyləqan, Ağcabədi şəhid ailələri gəlib çatdı. Arxaya ver biraz, arxaya ver. Bir balaca arxaya verin. Azərbaycanın 3 rəhli bayrağı ilə qarşılanır. Ağcabədi Beyləqan şəhid ailələri gələn Ağdamdan, bölgələrdən gələn. Xoş gəlmisiniz. Sağ ol. Şəhid məkan qəhrəmanının atası, şəhid balaca ev qəribin atası. Ay sizi, xoş gəlmisiniz. Xoş gəlmisiniz. Xoş gəlmisiniz. Analar islanmasın deyə. Uğrunda canlarını fəda etdiyən şəhidlərimizin analarını bayraqlarla qarşılayırıq. Şəhid məkan qəhrəmanının anası. Ana, xoş gəlmisiniz. Gəlin. Ana, xoş gəlmisiniz. Axşamınız xeyir. Ana, o Ramin İbatlının anası. Gəlin, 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 gəlin. Qövrlər də gəlsin, qövrlər də gəlsin. Analar, sağ olun, var olun. Yağış demədiniz, qar demədiniz. Necə ki, övladlarınız qar, yağış demədi, döyüşdü, qələbə qazandı. Siz də yağış demədiniz, soyuq demədiniz. Gəldiniz ki, burada şəhid anaları ilə birlikdə. Bəli, siz var olun. Allah sizi var eləsin. General Polat Həşimovun qardaşı sizi qarşılayır burada. Anası da hal-hazırda. İndi görüşəsiniz. Dəyərli analarım, de görün Pər anam gəlib, Nəzakət anam. Nəzakət ana yox. O ana, o Tural Əhlmanın anası yox. O bir dənə Nəzakət ana var. Gəlin mi? Gəl. Gəlin. İnşallah bir dəqiqə. Hamı gəldi? Yox, yox. O da gəlib. Bu səni verən əşkil. Ay Zeynəb ana. Tariyelin anası. Atayev Tariyelin anası da gəlir. Yavaş yavaş gəlin. Gəlin, gəlin analar. Möhtəşəm, Ağrı Dağı İstirahət Mərkəzinin bütün kollektivinə təşəkkür edirik. Şəmsi müəllim başda olmaqla. Əhsən, əhsən, görün, şəhid bacısı, şəhid anası bu kənddən olanlar qarşılayırlar. Sağ olun, var olun. Analar. Ayol, niyə çəkmirsən? Bunlarla görüşü gedəcəklər də yaqın. Gəlin, gəlin, gəlin. Ay, maşallah, xəyal sənin balandı bu da yaqın. Kim? Bu məhəmbərdər bir qız. Hə, Allah saxlasın, Allah. Bilirəm, görüşsünlər, analarla bir salamlaşsınlar. Yaşamsınız. Xoş gəlmişsiniz. Gəlin. Gəlin analar, gəlin.
Gel. Gel. Gelin Zeynep ana, gelin. Keçin qabağa. Aa, mənim dostum da gəlir. Salam, anam, hoş gördük. Bu, gördüm. Ay kişi, bunu da gətirmişsən. Sağ ol. Hə, indi salamlaşın. Hə. Çox, Seyit. Seyit, hazırdır, onların yeri hazırdır. Və salam. İndi birazdan tam bir-birinlə tanış olacaq yenə. Bəli, biraz öncə qeyd etdik, qarşıladıq. Ağcabədi, Ağdam, Beyləqan, Xocavənd. Xocavənd. 4 rayondan şəhid ailələri. Biz onları qarşıladıq. Ayrıca bunlar üçün bir yer nəzərdə tutduq ki, rahat gələn kimi dərhal bir isti çay təşkil edin. Və Kərbəlayı, bugün xidmətdəsən sən də. Vəssalam. Biz bunları, bunların xidmətçiləriyik. Dəyərli qardaşımız, sağ ol, var ol. Allah sizi var eləsin. Bir dənə belə bir xatirə şəkli çəkdirəyin inşallah. Buyurun, bismillah eləyin. Bismillah eləyin analar. Bu balacanı da boş qabına kəbablardan çəkin. Bismillah eləyin. Bismillah eləyin. Bismillah eləyin. Bismillah eləyin. Ha ha ha. Ha ha ha. Ha ha ha.